2022-ci ilin döyüş hazırlığı planına əsasən Hərbi Dəniz Qüvvələrində keçirilən taktiki təlim başa çatıb. Təlimdə tək və taktiki qrup şəklində döyüş tapşırıqları yerinə yetirilib. Şərti düşmənin hava və dəniz hədəfləri məhv edilib. Sualtı diversiyaya qarşı qumbara atma fəaliyyəti eləcə də döyüş atışları icra olunub. Taktiki təlim zamanı Xəzər dənizinin Azərbaycana məxsus sektorunda enerji infrastrukturunun mühafizəsi və müdafiəsi məqsədilə Hərbi Dəniz Qüvvələrinin bölmələri tərəfindən neft-qaz boru kəmərləri rayonlarında patrol aparma fəaliyyətləri qəzaya uğrayan gəminin təxliyəsi üzrə epizodlar məşq etdirilib. Təlimə Hərbi Dəniz Qüvvələrinin 30-dan çox gəmi və kateri 1500 nəfərədək şəxsi heyət cəlb olunub.